Ralf köynəyinin yaxasını düzəltdi və dərindən nəfəs aldı. Əllərinin əsdiyini gizlətməyə çalışaraq geniş, günəş işığına qərq olmuş kabinetdə masanın arxasında oturmuşdu. Onun qarşısında qara çərçivəli iri eynək taxmış Günay xanım böyük bir IT şirkətinin insan resursları şöbəsinin müdiri əyləşmişdi. Raufun gənclikdən bəri arzusunda olduğu iş də məhz bu şirkətdə idi. Günay xanımın saçları səliqə ilə yığılmışdı, baxışları isə kəskin və nüfuz edici idi. Elə birbaşa onun ruhuna nüfuz edirdi. Rauf Məmmədağaoğlu, deyə Günay xanım başını bir qədər yana əyərək danışmağa başladı. Zəhmət olmasa, sizi xarakterizə edən 3 əsas xüsusiyyəti sadalayın. Sual onu hazırlıqsız yaxaladı. Rauf proqramlaşdırma bacarıqları və ya iş təcrübəsi barədə suallar gözləyirdi, amma bu, şəxsi və tələstirici sual deyəsən, onun planlarına daxil deyildi. Üzünə istilik gəldi, bir anlıq fikrini toplaya bilmədi. Gözləri kabinetin içində gəzişdi. Masada zərif gümüş çərçivədə bir qadının şəkli dururdu. Divarda abstrakt naxışlı bir tablo asılmışdı. Ayaqlarının altında isə addım səslərini udan yumşaq xalça var idi. Bütün bunlar onun kirayə qaldığı darızqal otağından və ambarda daşıdığı ağır kisələrdən çox uzaq görünürdü. Özünü ruhlandırmağa çalışdı. Ən çətinin öhdəsindən gəlmisən, öz-özünə pıçıldadı. Bu sadəcə bir sualdı. Kürəyini dikləşdirdi, Günay xanımın gözlərinin içinə baxdı və danışmağa başladı. Birincisi, mən daima inkişaf etməyə çalışıram. İnanıram ki, insan öz üzərində işləməyi bir anlıq belə dayandırsa, faydalı keçə biləcək vaxtı itirir. Uğura çatmaq üçün zəhmət çəkmək vacibdir. Günay xanım qaşlarını bir qədər qaldırsa da heç nə demədi və diqqətlə dinləməyə davam etdi. İkincisi, mən dekallara qarşı çox həssasam. Əgər siz birindən heç vaxt olmadığı bir otağın içində nə olduğunu soruşsanız, o ehtimal ki, masa, stul, tablo deyəcək. Amma mən məsələn, yerə düşmüş bir qələm və ya sizin masanızdakı fotodakı xanımın boynundakı bəzəyi də görərəm. Bu sözlər Günay xanımın üzündə təbəssüm yaratdı. Rauf hiss etdi ki, sözləri yerinə düşdü. Xanımın baxışları artıq daha mülayim və maraq dolu idi. Maraqlıdır, dedi o, kreslosuna arxalanaraq. Üçüncü xüsusiyyət isə dözümlülükdür, deyə Rauf davam etdi. Mən heç vaxt təslim olmuram. Hətta hər şey əksinə getsə belə mübarizəmi dayandırmıram. Çünki həyat məni öyrədib, arzuların uğrunda döyüşmək vacibdir. Günay xanım başını tərpədərək qeyd aparmağa başladı. Daha sonra proqramlaşdırma bilikləri, motivasiyası və gələcəklə bağlı planları barədə suallar verdi. Rauf cavablarını inamla, daxili həyəcana baxmayaraq sakit səslə verirdi. Bu şirkətdə iş tapmaq onun illərlə gördüyü arzuydu. Yuxusuz gecələr, yorğun bədən, öz hesabına keçdiyi kurslar hamısı bu an üçündü. Söhbətin sonunda Günay xanım qələmi yerə qoydu və ciddi sifətlə dedi. Təşəkkür edirəm, Rauf Məmmədağaoğlu. Biz sizinlə əlaqə saxlayacağıq. Bu sözlər onun üçün çəkiclə vurulmuş kimi idi. Çünki bu ifadə çox vaxt rədd cavabı deməkdir. Rauf təşəkkür edib kabineti tərk etdi. Addım-addım ümidini itirə-itirə küçəyə çıxdı. Gözləyən boz səma altında acı təbəssümlə pıçıldadı. Görəsən, hər şey boşunaydı. Rauf evə dostu Elçininlə birgə kirayədə qaldığı, nəm və ucuz yemək qoxuyan otağa qaydanda, çiynindəki çantanı yerə atıb, köhnə divana sərildi. Elçin, onunla eyni ambarda işləyən yük daşıyan, stol arxasında çörək arası yiyə-yiyə gözünü telefondan ayırmadan dedi. Nə oldu? Dahiyanə ideyaların işə yaradı? Yəqin yenə alınmadı da? Rauf başını tərpətmədən tavana baxdı. Elçinin sözləri ona toxunsa da, artıq belə kinayəli münasibətə alışmışdı. Elçin onun arzularına heç vaxt inanmırdı. Deyirdi, bizim kimi adamlara böyük şirkət qapısı açılmaz. Amma Rauf bilirdi, onların yolları fərqli idi. O, həyatının sonunadək kisə daşımaq, bu dar otaqda çürümək istəmirdi. Düşüncələri onu illər əvvələ apardı. O günlərə ki, dünya hələ bütöv idi, amma çatlar artıq görünürdü. Onun 10 yaşı vardı və həyat sanki sonsuz günəşli günlərdən ibarət idi. Anası, Gülərüz Aygün xanım ona kağızdan qayıqlar düzəltməyi və sonra birlikdə evlərinin arxasındakı kiçik axarda buraxırdılar. Anasının gülüşü sanki zəng səsi kimi səslənirdi və Rauf, o dağınıq saçlı balaca oğlan, inanırdı ki, bu səs onu həmişə müşayiət edəcək. O yay ailə ilə birlikdə dağlara getmişdilər. Sanki ən gözəl macəra idi. Alma macəra yerinə faciə gəldi. Qəza Aygün xanımı bir göz qırpımında ondan aldı. Rauf hələ də həmin günü xatırlayırdı. Metalın cırıltısı, atasının qışqırtısı və sonraki dəhşətli səssizlik.
Elə bir səssizlik ki, sanki hər səsdən bərk idi. Onun dünyası 10 yaşında dağılmışdı. İllərlə qanayan bir yara kimi qalmışdı bu itki. Gecələr tez-tez oyanır, yastığını qucaqlayaraq ümid edirdi ki, bu kabusdur. Səhər anası otağına girəcək, alnından öpüb deyəcək, oyan balaca xəyalkar. Amma o gəlmirdi və hər gün onun yoxluğu daha da ağırlaşırdı. Atası, İlqar, dik durmağa çalışırdı. Uca boylu, enli çiyinli kişi idi. Amma gözlərindəki parıltı sönmüşdü. Axşamlar susaraq mətbəx stolunda otururdular. O əvvəlcə yemək bişirməyə çalışırdı, amma əlləri titrəyirdi, baxışları isə boşluğa dikilirdi. Rauf atasına kömək etmək istəsə də, necə edəcəyini bilmirdi. Üzünü qasırğaya düşmüş kiçik bir qayıq kimi hiss edirdi, nəzarətsiz və tək. 2 il sonra İlqar evə yeni bir qadın gətirdi, Rəna. Onun təbəssümü Rauf üçün süni, həddən artıq şirin görünürdü. Kənardan mehriban görünürdü, balam deyə başını oxşayarırdı. Amma atası otaqdan çıxan kimi sifəti dəyişir, baxışları sərtləşirdi. Rauf onun heç vaxt onu sevmədiyini hiss edirdi. Rəna üçün o, keçmişin kölgəsi idi, yad bir varlıq. Rəna məharətlə atasını manipulyasiya edirdi. Qondarma şikayətlər edirdi, göz yaşları içində deyirdi. Onu ana kimi sevməyə çalışıram İlqar, amma o məni qəbul etmir. Mən nə edim? Atası getdikcə ondan uzaqlaşır. Rəna isə öz məqsədinə doğru addım-addım yaxınlaşırdı. 17 yaşında Raufun həyatına son zərbə vuruldu. İlqar işdə böyük mükafat almışdı, amma həmin pul itdi. Sonradan deyildiyinə görə pullar Raufun otağından, döşəyin altından tapılmışdı. Əslində isə Rauf bilirdi, bu bir tələ idi. Rəna dayanmadan özünü yazaq göstərərək İlqarı inandırmışdı. İlqar sarsılmış halda hayqırdı. Rədd ol bu evdən, sən oğul deyil, rüsvaysan, evimizi qarət elədin, Rənanı günbəgün incidirsən, çıx get. Rauf əli titrəyə-titrəyə çantasını yığdı və bir vaxtlar sığınacaq sandığı evdən çıxdı. Yalnız idi, pul yox, ev yox, arxasında heç kim yox idi. Amma içində bir arzusu qalmışdı, proqramçı olmaq. Yay aylarını o Bakının zirzəmilərində, palçıq və kədər içində keçirdi. Bəzən acıdan ölməmək üçün bazardan çürük alma və ya köhnə çörək oğrulayırdı. Gecələr anasını xatırlayır, onun təsəlliverici səslərini xəyallarda dinləyirdi. Sonradan düşündü ki, belə davam etsə qışı keçə bilməyəcək. Ümidlə üz tutdu Bilgah bağlarına. Bilirdi ki, qışda oradakı villalar tərk edilmiş olur. Onlardan birində hələ tam tikilməmiş bir villada sığınacaq tapdı. Gecələr ocaqlar qalayır, köhnə yorğanlara bürünərək köhnə matrasın üstündə yatırdı. Divarlara baxıb düşünürdü. Nə qədər uzaq düşmüşəm arzumdan, o sadə oğlanın arzusu, proqramçı olmaq. Qəfil yandırılmış parfüm, qara tüstü və qorxu ilə dolu bir qışqırıq oyatdı. Qorxudan ürəyi yerindən çıxacaqmış kimi döyünürdü. Pəncərəyə yaxınlaşıb baxanda qonşu villanın alova büründüyünü gördü. Qızıl rəngli dil-dil alovlar divarları yalayır, qara tüstü səmaya doğru qalxır. Gecənin sakitliyini insanların vahiməli qışqırıqları pozurdu. İnsanlar yığılmışdı, bəziləri çarəsizcə telefonla zəng edir, bəziləri əllərini havada yelləyirdi. Amma heç kim içəri girməyə cəsarət etmirdi. Raufun gözləri 2-ci mərtədədəki pəncərəyə dikildi. Orada camın arxasında təxminən 12 yaşlı bir qız durmuşdu. Gözləri qorxu içində böyümüş, göz yaşları yanaqlarını islatmışdı. Əlləri ilə şüşəni döyür, sanki xilas edin deyirdi. Rauf dondu, ancaq bir anlıq. Bir şey dəyişdi onun içində. Özünü, həyatını, təhlükəni düşünmədi. Yalnız o qızı, pəncərənin arxasındakı qorxmuş uşağı düşündü. Onun həyatı təhlükədə idi. Fikirləşmədən yerindən atıldı. Gizləndiyi villadan çıxıb alovlanan evin həyətinə qaçdı. Alçaq hasarı keçdi, qapıya doğru yönəldi. Tüstü gözlərini yandırırdı, istilik dərisini qarsıdırdı, amma dayanmırdı. O bilirdi, bu qızın həyatı onun əllərindədir. Qapını zorla açdı və içəri atıldı. Pilləkənlər artıq yanmağa başlamışdı, amma o qırıq taxta səsləri vecinə almadan qalxmağa davam etdi. Tüstü boğazını yandırırdı, nəfəsi daralırdı, amma geri çəkilmədi. Yuxarı çatanda otaqlardan birində qızı gördü. Otağın içi tüstü ilə dolmuşdu. Alovlar yaxınlaşırdı. Rauf şkafdan köhnə dəsmalları tapdı. Onları bir-birinə bağlayaraq uzun bir ip düzəltdi. Biri ucunu yatağa bağladı, digər ucunu qızın belinə düyünlədi. Pəncərəyə yaxınlaşaraq aşağıdakı adamlara qışqırdı.
Tutun onu, qızı tutun. Sonra ehtiyatla qızı pəncərədən aşağı buraxdı. Qızın kiçik ayaqları yerə toxunanda Rauf bir anlıq dərin nəfəs aldı. Sağ-salamat idi. Ardınca özü də pəncərədən çıxdı, amma bu dəfə tüstü onu boğmağa başlamışdı. Son gücünü toplayaraq yerdəkilərin köməyi ilə düşdü. İnsanlar onu əhatəyə aldı, telefon kameraları ilə çəkirdilər. Amma Rauf diqqət mərkəzində olmaq istəmirdi. Səssizcə kənara çəkilib izdihamda itib getdi. O gecə onun həyatı dəyişdi. O an başa düşdü ki, həyat çox qısadır, onu boş yerə sərf etmək olmaz. Şəhərə qayıtdı və bir qərar verdi. Orduda xidmətə yazıldı. Yeni bir səhifə açmaq üçün. Rauf ordudan qayıtdıqdan sonra elə bir həyatla qarşılaşdı ki, heç nə asan değildi. O, yenə də ambarda yük daşımağa başladı. Başqa çarəsi yox idi. Amma artıq qəlbində bir məqsəd vardı. Nə olursa olsun, proqramçı olacaq. O, hər qəpiyini yığıb onlayn kurslara yazıldı. Gecələr işlədikdən sonra yorğun halda çarpayıya sərilmədən əvvəl monitorun qarşısında saatlarla oturur, kod yazır, səhvlərlə mübarizə aparırdı. O zamanlar dəstəkləyən heç kim yox idi. Elçin də, digərləri də bu əzminə lağ edirdilər. Amma o dayanmırdı. Bu dəfə özüm üçün yaşayacağam, deyirdi. Günlərin bir günü, daha doğrusu o səhər, hər şey dəyişdi. Saat 5-də oyanmış, tez tələsik səhər yeməyi edib işə, ambarda yük boşaltmağa yollanmışdı. Soyuq külək sümüklərinə işləyirdi, arxası illərin yükündən bərk ağrıyırdı. Yük maşınından ağır yeşikləri endirərkən cibindəki telefon titrədi. Ekranda tanımadığı nömrə görünürdü. Ürəyində bir sızıltı hiss etdi və zəngi açdı. Alo? Zərif və ciddi bir qadın səsi eşidildi. Salam, Rauf Məmmədağa oğlu. Mən Günay xanımam. İnsan resursları üzrə şöbə müdiri. Sizə gözəl xəbərim var. Sizinlə bağlı müsbət qərar qəbul edilib. Sizi işə dəvət edirik. Rauf bir anlıq yerindən dondu. Ciddi danışırsınız? Dili topuq vuraraq soruşdu. Tamamilə, əgər mümkünsə bir saat ərzində şirkətə gələ bilərsinizmi? Əlbəttə, gəlirəm, çox sağ olun. Telefonu bağlayanda az qala bağıraraq Elçinə səsləndi. Elçin, məni işə götürdülər. Elçin qutuları yavaşca yerə qoyub, təəccüb dolu baxışla ona tərəf döndü. Gözlərində bir anlıq qısqanclıq parladı, amma tez üzünü dəyişdirib. Təbrik edirəm qardaş, amma özünü çox da ucalama, hələ heç nə başlamayıb, deyə mızıldandı. Rauf onun sözlərinə fikir vermədi. Daxilində bir coşqu vardı. Sanki qəlbi quş kimi pırlayıb azadlığa uçurdu. Rəfiqəlik etdiyi köhnə sırtıq çantasını götürüb sənədlərini hazırladı və şirkətə yollandı. Bir saat sonra o artıq şirkətin girişində idi. Günay xanım onu qarşılayaraq sənədlərini aldı və səmimi, lakin rəsmi tonda dedi. Təbrik edirəm Rauf Məmmədağa oğlu, artıq bizim komandanın bir üzvüsünüz. Bir həftə sonra Rauf şirkətdə öz işinə o qədər alidə olmuşdu ki, saatların necə keçdiyini belə hiss etmirdi. Onun zəhməti artıq həmkarlar arasında da diqqət çəkmişdi. Həmin gün Viktor müəllim server parametrləri ilə bağlı məsələni izah edərkən qəfil dedi. Rauf, səni 10-cu mərtəbəyə göndərirəm. Şirkət rəhbərliyindən birinin kompüteri problem yaradıb. Xahiş edirlər ki, dərhal baxasan. Rauf başı ilə təsdiqləyib liftə mindi. 10-cu mərtəbədəki kabinet tamamilə fərqli idi. Yüksək tavanlı, geniş, panorama pəncərələrdən içəri gün işığı sel kimi dolurdu. Masanın arxasında əyləşmiş gənd bir qadın onu qarşılayanda, Rauf bir anlıq nəfəsini unutdu. Qadın zərif idi. Yaşıl gözləri meşə kimi dərin, saçları isə saman sarısı rəngində idi. Yüngülcə dalğalanırdı. Üzündə nəzakətli, lakin içdən gələn bir təbəssüm vardı. Nə yaxşı ki gəldiniz. Mən Sofiya Əhmədova, inkişaf üzrə direktoram. Kompüterim internetə qoşulmur. Zəhmət olmasa baxın. Rauf başını tərpədib özünü toparlamağa çalışdı. Əlini klaviaturaya uzadanda, gözləri masanın üstündəki çərçivəyə sataşdı. Orada bir şəkil vardı. Köhnə, bir qədər solğun və o şəkildə özü idi. Köhnə kurtkasında, küləkdə dağılmış saçları ilə o düz ona, Raufun keçmişinə baxırdı. Nəfəsi kəsildi. Barmaqları klaviaturada dondu. Qan sanki üzünü tərk etdi, ürəyi yavaşladı, sonra isə sürətlə çırpınmağa başladı. Sakitcə başını qaldırıb Sofiyanın gözlərinə baxdı. O da bu baxışı hiss edərək zərif bir səslə soruşdu. Nə oldu? Hər şey qaydasındadır? Rauf cavab verə bilmədi. Şəkilə, sonra yenə ona, Sofiyanın gözlərinə baxdı. Bir şey tanış gəlirdi. O sima, o baxışlar, o sükutdakı qorxu və minnətdarlıq. Sanki uzaq bir gecənin səsini eşitdi. Qışqırıq, alovun çatırtısı, bir pəncərənin arxasındakı qorxu dolu uşaq üzü. Sofiya gözlərini ondan çəkmədən dilləndi. Məni tanımadınız?
10 il əvvəl Bilgətdəki bağ imindəki yanğını xatırlayırsınızmı? Siz məni o alovdan xilas etdiniz. Rauf yerində dondu. Alov, tüstü, qışqırıq. O qız, o kiçik əlləri ilə pəncərə döyən uşaq, bu qız idi. Siz o qızsınız, deyə pıçıltı ilə soruşdu. Sofiya başını tərpətdi. Gözlərində parlayan yaşları gizlətməyə çalışdı. Bəli, bu illər ərzində sizi unutmadım. O fotonu hadisəni çəkən qonşudan almışdım. Sizi tatmaq istəyirdim. Bilmirdim adınızı, ünvanınızı, heç nəyi. Amma o şəkli illərlə özümlə daşıdım. O mənim üçün talisman oldu. Və nəhayət, siz bu şirkətə CV göndərəndə adınızı görən kimi anladım. Bu bir işarədir. Günay xanıma dedim, başqa namizədlərə baxmayın. Bu insan burada işləməlidir. Rauf başını aşağı saldı. İllərlə içində daşıdığı ağırlıq, tənha mübarizələr, xəyal qırıqlıqları bu qısa dialoqda sanki əriyib getdi. O artıq tək deyildi. Sofiya onun keçmişinə, eyni zamanda gələcəyinə bağlanmışdı.